Salam, Bakı şəhəri Xətai rayonu 261 saylı məktəb-liseyin fizika müəllimi Abbasov Yaşar. Hər birimiz gündəlik həyatda nəqliyyat vasitələrindən istifadə edirik. Sizcə, müxtəlif nəqliyyat vasitələrində, avtomobillərdə, təyyarələrdə, gəmi və lokomotivlərdə, həmçinin bir çox maşın və qurğularda ümumi olan nədir? Onlarda mexaniki hərəkət hansı enerjinin hesabına əldə olunur? Biz bugünkü dərsimizdə bu suallara ətraflı şəkildə cavab tapacağıq. Beləliklə, dərsimizin mövzusu istilik mühərriki, istilik mühərrikinin faydalı iş əmsalıdır. Mühərrik müxtəlif enerji növlərini mexaniki enerjiyə çevirən qurğuya deyilir. İstilik mühərriki isə yanacağın daxili enerjisini mexaniki enerjiyə çevirən qurğudur. Ona görə də əvvəlcə istilik mühərriklərinin işləməsini təmin edən, yanacağın daxili enerjisi haqqında vacib biliklərə diqqət edək. Məlumdur ki, təbiətdə müxtəlif yanacaq növləri mövcuddur. Odun, daş kömür, neft, təbii qaz, spirt, benzin, dizel yanacağı və s. Yanacaq yandıqda enerji ayrılır. Yanacağın yanması zamanı, enerji alınması, atomların molekul şəklində birləşməsi zamanı enerji ayrılması hadisəsinə əsaslanmışdır. Yəni, yanacağın tərkibində böyük miqdarda karbon atomları vardır. Yanma zamanı karbon atomları havada olan oksigen atomları ilə birləşərək karbon qazı əmələ gətirir. Nəticədə həmin prosesdə böyük miqdarda enerji ayrılır. Yanacaqda toplanan böyük miqdarda daxili enerji ehtiyatından daha çox və səmərəli istifadə texnikanın inkişafını şərtləndirən əsas amillərdən biridir. Yanacağın daxili enerjisindən istifadə etmək isə onun hesabına faydalı iş görmək deməkdir. Bu isə o deməkdir ki, daxili enerjini mexaniki enerjiyə çevirmək lazımdır. Bəs bunu necə etmək lazımdır? Qeyd etdiyimiz kimi, bunu istilik mühərriki həyata keçirir. Ona görə də yanacağın daxili enerjisini mexaniki enerjiyə çevirən sadə istilik mühərrikinin düzəldilməsi haqqında maraqlı bir təcrübəyə diqqət edək. Daxili enerjinin mexaniki enerjiyə çevrilməsi. Təchizat, sınaq şüşəsi, spirt lampası, tutqacı olan ştativ, mantar tıxac, su 40-50 ml. Sınaq şüşəsinə su töküb, ağzını tıxacla kip bağlayaq və sınaq şüşəsini ştativə bərkidib, suyu spirt lampasının alovunda qaynayana qədər qızdıraq. Bir müddətdən sonra buxarın təzyiqi altında tıxac yuxarı tullanır. Tıxacın hərəkəti hansı enerji çevrilmələri hesabına baş verdi? Burada yanacağın daxili enerjisi buxarın daxili enerjisinə çevrildi, buxar isə genişlənərək iş gördü, yəni tıxacı yuxarı tulladı. Buxarın daxili enerjisi tıxacın kinetik enerjisinə çevrildi. Sınaq şüşəsini möhkəm metal silindir, tıxacı isə silindir boyunca hərəkət edə bilən və silindirin divarına kip sıxılmış porşenlə əvəz etsək, yanacağın daxili enerjisini mexaniki enerjiyə çevirən ən sadə mühərriki, istilik mühərrikini alarıq. 18-ci əsrin əvvəllərində yanacağın daxili enerji hesabına faydalı iş görən istilik mühərriklərinin yaradılması ilə dünyada elmi-texniki inqilab baş verdi. Daxili yanma mühərriki, buxar və qaz turbinləri, reaktiv mühərrik istilik mühərriklərinin müxtəlif növləridir. Belə mühərriklər olmasaydı, avtomobillər, təyyarələr, gəmi və lokomotivlər, həmçinin bir çox maşın və qurğular da olmazdı. İstilik mühərrikləri 3 hissədən ibarətdir. Qızdırıcı, istilik mənbəyidir. O, yanacağın yanmasından alına bilər. İşçi cisim, buxar və yanacağın yanma məhsullarıdır. Soyuducu isə ətraf mühit, atmosferdir. Bu hissələr mühərrikin fasiləsiz işləməsini təmin edir. Bütün istilik mühərriklərinin iş prinsipində ümumi qanunayınlıq vardır. Mühərrikin işləmə prosesində işçi cisim qızdırıcıdan müəyyən Q1 istilik miqdarı alır. Qızdırıcıdan alınan istiliyin bir hissəsi işçi cismin genişlənərək mexaniki iş görməsinə
və mühərrikin hərəkət edə bilən hissələrinin hərəkətə gətirilməsinə sərf olunur. İşçi cismin genişlənmə prosesi çox qısa müddətli olur. O, hər dəfə genişləndikdən sonra yenidən başlanğıc vəziyyətinə qaytarılmalıdır. İşçi cisim sıxılmalı və proses təkrarlanmalıdır. İşçi cismi sıxmaq üçün ondan soyuducuya müəyyən istilik miqdarı verilir. Soyuducuya verilən istilik miqdarını Q2 ilə işarə edək. Deməli, bütün istilik mühərriklərində yanacağın daxili enerjisinin bir hissəsi işçi cismin gördüyü faydalı işə sərf olunur. İstilik mühərrikinin faydalı işi A faydalı bərabərdir Q1 minus Q2 düsturu ilə ifadə olunur. Burada Q1 işçi cismin qızdırıcıdan aldığı istilik miqdarıdır. Q2 isə işçi cismin soyuducuya verdiyi istilik miqdarıdır. Mühərrikin gördüyü faydalı işin onun qızdırıcıdan aldığı istilik miqdarına olan nisbəti istilik mühərrikinin faydalı iş əmsalı adlanır. Faydalı iş əmsalı Yunan hərfi eta ilə işarə olunur və faizlərlə ifadə edilir. Eta bərabərdir A faydalı bölünsün Q1 vurulsun 100% və ya eta bərabərdir Q1 minus Q2 bölünsün Q1 vurulsun 100%. Faydalı iş əmsalı ixtiyari istilik mühərrikinin mühüm xarakteristikasıdır və qızdırıcının verdiyi ümumi enerjinin hansı hissəsinin faydalı işə sərf olunduğunu göstərir. İstilik mühərrikinin faydalı iş əmsalını artırmaq üçün onun qızdırıcıdan aldığı istilik miqdarını artırmaq, soyuducuya verilən istilik miqdarını isə azaltmaq lazımdır. İstilik mühərrikləri bir növ enerjinin müəyyən hissəsini, adətən 30-40%-ni digər növ enerjiyə çevirir, qalan hissəsini isə ətraf mühitə xaric edir. Xaric edilən bu enerji ətraf mühitə ciddi zərər vurur. Birincisi, yanacağın yanması üçün atmosferdən küllü miqdarda oksigen udulur. İkincisi, böyük istilik miqdarı ayırmaqla yer səthinə yaxın atmosfer qatının temperaturunu yüksəldir. Üçüncüsü, küllü miqdarda yanma məhsulları tullamaqla atmosferi, su və torpağı çirkləndirir. Dördüncüsü, yüksək səs-küy yaradır və s. Deməli, istilik mühərriklərinin həyatımızda çox böyük rolu olmaqla yanaşı, zərərli nəticələri də vardır. Hazırda nəqliyyat vasitələrinin istilik mühərriklərinin zərərli nəticələri ilə mübarizə bir neçə istiqamətdə aparılır. İstilik mühərriklərinin təkmilləşdirilməsi eyni mexaniki enerjini daha az yanacaq yandırmaqla əldə etmək. Yanacağın tam yanmasına nail olmaq. Məsələn, benzinin əvəzinə təbii və ya maye qazdan istifadə etmək. Elektromobillərin təkmilləşdirilməsi və kütləvi istifadəsi. Avtomobillərə günəş batareyalarının tətbiqi. Maqnit yastıqlı qatarlarda elektromühərriklərin tətbiqi və s. İstilik elektrik stansiyalarında tətbiq edilən mühərriklər də ətraf mühitə böyük ziyan vurur. Bu stansiyalar canlı orqanizmlərə zərərli olan maddələr xaric etməklə yanaşı, yer atmosferinin qlobal istiləşməsinə yardım edir. Ona görə də bugün insanın qarşısında duran əsas vəzifə sağlam təbii yaşayış mühitini yaratmaq problemini həll etməkdir. Problemin həll yollarından biri alternativ enerji mənbələrindən günəş, külək, dəniz qabarmaları və s. enerji mənbələrindən istifadə etməkdir. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Növbəti dərsdə görüşənədək. Sağ olun.